Salam xanımlar. Bu gün sizə ən asan formada bantıqın hazırlanmasını öyrədəcəm. Deməli, bunun üçün bizə lazımdır marzipan, rezak, baxloq. Matvar rənginin ənəmi yoxdur, xanımlar. Kimlər istəsə, yarısı istifadə edə bilər. Baxırsınız tortumuza, baxırsınız üzünüzə. Ağ, qara, göy, yaşıl, sarı, qırmızı nə istəsəsiniz. Mən prosova götürdüm. İndi Xəmirimizi açırıq. Düz uzun xəmir açırıq. Xəmirin ölçüsü isə əsasən bantik. Yəni ayarlamaqlar necədir? Uzun -uz, uzun atsanız xəmiri bantik daxil uzun olacaq, eləssəniz qısa olacaq. Yəni o siz özünüzdən asıbda. Necə istəyiniz? istəyinizdən asılıdır. Necə istəsəniz edə bilərsiniz bunu düzdürük. İkinərinə düz kəsirik. Düz kəsdik. Hər formada vantika hazırlanmır. Sadəcə mənim üçün ən rahat olduğu olduğuna görə sizinlə paylaşmaq istədim. Deməli bunu əvvəlcə ortadan ikiqatlayırıq içəri. Sonra bir də belə qatdırırıq. Bunu belə qoyuruq, qalır burada. Bu tərəfdə yenə həmçinin. Aha. Bunların indi artıq hissəsini kəsərik. Çubu dolmasın deyə amma kəsərik. Aha. İndi tən ortaya gətiririk. Və burada gördüyünüz bu artıq hissə var. Bunu kəsib götürürük. Həmçində Ահա։ Այդ։ Ըստեն կտրենք։ Պոնտիկի բոտացին ուժտնելու համար։ Ահա։ bantikin misalsıdır. Sadəcə bantikin arasını iki dənə hərəsini saldatqa qoyuruq. Bu da səvi 2-3 saat. Nə qədər də vaxtınız var. Saxlayasınız, o ziyanı yoxdur da. 1 saat, 3 saat, 5 saat. Hətta birini seçin. On ziyanı yoxdur. Məquldur saldatqanla. Mə? Marspan arasına burava bantıqə. Ki bu qalır, quruyur. Mhm. Uh -huh. Qalıb quruyur, sonra hansı formada istəyirsiniz, qurursuz. Elə də qalır. Gördünüz. Və bir balaca yem Marspanı götürüb. Mhm. Uh -huh. Bu bantığın aşağısındakı lenti düzəltmək üçün. Şerdet ve sürü. Hı Sen videomda da geyd etmiştim hanımlar. Yine deyirəm. bana işlemek elə bir şeydir ki. heç nə isə baxdım məsəl üçün elədim söhbəti deyil və yaxud əlimdə hər hansısa bir necə deyim qəlib vardısa bunu ed edəcəm deyə bir şey yoxdur. Əl işi deyiriksə bu əllər əsas rol oynayır. Baxın, yəni görürsüz bu əlimlə əzdim ki, bu düzəlsin. Yəni görürsüz heç nəni kəsmədim, incitmədim. Şəhsən də istəyinizə istəyiniz uyğun olaraq üstünü belə dalğalı eləyə bilərsiniz. Watchən sayırım mən izlədiyiniz üçün təşəkkür edirəm. Kanalıma abunə olmağı və videonu izədikdən sonra bəyənməyi unutmayın. Və Instagram səhifəmiz @nalikekbaku. Tutaq sağ olun.